Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyətinin şəhərdən kəndə layihəsinin çərçivəsində turistlərin qəbul olunub, yola salınması işi ilə məşğul olan turistləri yerində göstərib kənd təsərrüfatında maraqlandıqları sahələr üzrə məlumat verirəm. Çox gözəl yerlərdir. Tur da çox maraqlı, yüksək səviyyədə təşkil edilib. Ev yiyəsi bizim üçün ürəyimizdə olan əla süfrəçidir. Həqiqətən də deyildiyi kimi var. Kənd yeməklərinin dadından doymaq olmur. Şəhərin səs-küyündən uzaqlaşıb bir günlük də olsa, belə bir məkanda dincəlmək nəyə desən dəyər.